Donar prezident Masallı şəhər rəhbərkəndi qəsəbə sakini Ermanoviyev. Donar prezident, bəli sizə şəxətim YouTube vasitəsi ilə olmuşdur, Facebook vasitəsi ilə olmuşdur. Ondan sonra Masallıda bir neçə polis tərəfindən xəbərdarlıqlar alındı mənə. Yəni bunlara baxmayaraq ə, getdim axır ki bu sərnist tərəfindən dəöldüm məsələdə analizlədim. Belə deyək, təzədən təkrar analiz, analizdən keçdim. Çəmaqlarını aldım. Burdur da göstədir. Sənə prezident burada bunlar belə deyə pisxi pis təsir göstərdilər, başdırlar təsərrüfatımızda bizə problemlər yaratmağa, bizdə feyxo bağlandı oların nömrəsinə ödəməyə sözə vaxtımız var bizim orada vaxtımızı qurtarmayırıq. Biz həmişə vaxtından əvvəl ödəmişik danışdırıb. Ona görə də orada indiki vaxtda bu bir neçə narkomanların yığıblar öz əl altları. Olar olar həmin adamlar onların əl altlarıdır. Ştatnə üzə duranlardı belə deyə. İndi işdən kənara çıxdı, nədirsə, onca üzə duranlardı olar həmisi. Bir tərəfiz edirəm. Sizdən artıq da xahiş etmirəm. Birinci növbədə Masalluda bələdiyyə karantin rejimi tərtib olunmasına baxmayaraq biz də indi kimi bir məhəmməyə gələndə polis qüvvəsi istərsə onlayn olsun, vaidnə olsun, istərsə onun polis olsun, heç bir nazında maska olmayıb. Burdan da məni elə aparbular. Gedib ki, bir Erməni gəlib tutublar, Suriyə Suriyə. Əvəlsə məni belə də məni xörbəyə çağırdısam gedərəm. Yəni mən Məsələn, prokurorluğuna məsələn şikayətim yoxdur. Nəyə görə yoxdur? Mən həmişə lazım olmuşamsa, məsələn, sancsa lazım olmuşam, bir də zəng olub, plan vaxtı gəl yamaşdı vasitəsilə çağırılmışam, getmişəm. Amma qaldı ki, bugünkü gündə bizim işlərimizi belə deyək. İşlərimizin qarışdırılmasında Habibdəm Rəsulovun adı var. Habibdəm Rəsulov da təzə gələn məsalının izrəvacısı. Bizə başçısında böyürəndə köhnə işçilərdir. Onlar onlarla çoxdan tanışıq, yəni çoxdan tanıyırlar bizi. Onların analarındakı vaxtda belə deyə, fürsət düşmə. Əgər onlar yaxşı, onlar onlara onlar nəyə görə məsələn, gəlməli idi mənim həyatımda mə maskasız. Pandemiya qurulub, karantin rejimi qurulub və masallı da. Ərkivanə aidd deyil də. Yox, ərkivanə aidddir, gəlib sizəcəb eləyib sizə. Hanı başın maskası. Xahiş edirəm orada çəkilişlər var, çəkilişləri qoysunlar ortalığa. Həm də döyülmə, döyülə aparılmazın. Cəmaatı, qonşu bacan göz qabağında. Həm də ki, burada 1-2 nəfər çəkmək istəyib, onların dəllilərini, telefonlarını alıblar bu günə qədər də qaytarmayıblar həm telefonları polis nəfərləri oldu. Xahiş edirəm artıq dəzdədə. Bu yardımlıdan gəlib Masallıda da, Eizam gəlib də deyirsə, Masallıda da işləyir. Xəzər adlı bir polisdir. Məndən o vaxt e, boğulun burax da deyirəm də 20 nəfər yapışdı məna. Bu da yapışmağın xırdtəyimdən deyirəm ha boğulun da buraxar istəsən gedək də. Kafir kafirliyi ilə elə belə hərəkət edamazlar. Qolum sındır, elə amma adı bir az qolumu burur. Polis rəisin göstərir, göstərir ki, polis rəisin göstərir ki, polis rəisi göstər. Bəs sənin insanlığın harda qaldı? Cına prezident. Sizə müraciət etməyimin yəni səbəb odur ki mən bu bunlar mənə təzyiqləri artırıblar gün-gündən. Mən haqsızlıqlar olmağa qıraq yerlərdən başlanılır, rüj. Görürəm bunları. Mən də haqqımı tələb edirəm bir başqa ölkədə yaşayıram. Sizə deyib, yəni sizə müraciət edirəm. Mən yəni Azərbaycan Respublikasında belə deyə, çına prezident heç vaxt rəsmi şöhrətində mənim şikayətim adına olmayıb. Yəni ehtiyac yox olmaz da inşallah, ola da bilməz. Amma mənim bu rayon şöhrətində şikayətim olub. Həmin yəni, rayon şöhrətində də mənim şikayətim ona görə olub ki, polis rəisi anamın üzü vəqti tutub mən aparır, qabağım, ə, qabırğamı sınddırır. Yaşıba nə oldu? Cəmiat həmişə üzürü keçirdi. Ölmüş elmanın anası bir də mənim anam öləndə, cavan anam öləbdə, bir də cavan anam öləndə Onun bir dənə hüzrində indi 5 nəfərdi, 3 nəfər də aparıb biz cərimə almışdı. Yaşı niyə sutkoya mənə saldırdı? Niyə mənim qabrığım sındırırdın? Sənə kim icazə vermişdi? Polis rəisinə xaraket edirəm sizdən. Biz sual olunsan, cənab prezident. Bunların heç birinə, bunlara sual olunmuyor. 102 xidmətinə mayın 17, 7 sı tutulmuşam, 17 sı çıxmışam. Qabrığım sındı-sındı. Skora 8-dən kəsən gün gəldi. Skoranı qovdurlar orda. Dedilə buna yardım olunmasın. Bu ermənidənd də pisdir. Xeyr ola ermənidən pis olmadı. Erməni kimdir mənə erməniyət ayı edir? Hə bilmirsən. Tamam prezident, mən sizdən artıq dərəcəli xəyər edirəm. Buna nə olunu deyir? Yaxşı olunu. Nəyə görə yaxşı olunu? Kamera özdə orada dejenurda kameranın qabağında deyib, o sözdür. Qasa bilməz söhbətdən ağzına gələn söyüşləri söylür orada. Mənim yanında olan indi belə deyək də, bu yaxın qohumum vardı. Buna söyüş söylürdü orada. Mən də imda çıxdı, dedi ki, bu şövbəni sən nəyəsən? dedi polis rəisəm, dedi yaxşı çıxarıq, söhbət eləyəcək. Nə eləyəcəksən? Dedi ki, səndə mən qanunu mən danışıram. İxtisasıdır da, hüququnadır. Dedi çıxaram nə eləyib yoxdur. Çıxaram aydınlıq gətirərəm. Görək ha, sən polis rəisindən sənin maskın yox. Polis rəisindən ədəbsiz ədəbsiz söyüşlər söyürsən. Xeyr ola, sənə kim icazə verib söyüsən? Məndəmdə. Özə kimə qarşı? Bizim yaxın qohumumuz var ona qarşı. Xeyr ola. Ondan sonra qaşı 2 dəfə getdi, çıxdı yuxarı dəişdəşə çıxdı. Yalnız gözdən itdi, yoxa çıxdı göstərir ki, bulara sıtqıya salın. Məhəmmədan Sədrayə Səlmova göstəriş eləyir. Görünür vəziyyətə qoyub bu rayonu. Cənab prezident, mən sizə deyirəm, sizdən dəstək gözləyirəm. Mən elə bir vəziyyətə qalmışam ki, özümü öldürmə məcburiyyətinə gəlmişəm bu. Anam ölüb, mən də eləram gedərəm, yataram onun yanında. Eybi yoxdur. Ancaq mənim sizdən artıq dəyxərlə xahiş edirəm. Sabıq gündə mən olmasam da, mənim haqqım yerdə qalmasın sizdən artırdınız canım izdin mən xahiş edirəm. Mən baxsızlığı heç vaxta dözmərəm. Kişim kimi, yəni belə deyək. Ölsəm də kişim öləcəm. Amma baxsızlığa susmayacam. Mənə qarşı Masallının polis rəisi və Masallının icra hakimiyyətinin nümayəndələri, Masallının Ərkvan qəsəbəsinin ərazisinin nümayəndələri tərəfindən illaş orada Əhməd. Nə yaşına, nə saçına, nə saqqalına hürmət qoyur üzüm üzümə durur ki, deyir bu həyətində 46 nəfər vardı. Yaxşı, görsəsində kadr var, çəkilişlər var. O 46 nəfəri bizə göstərsin. Sizdən artıqca cavab prezidentə. Xahiş edirəm, Mərhvan xanımdan xahiş edirəm, cənab prezident. Sizdən xahiş edirəm, mən artıq dərəcədə köməklik ersədiilsin. Həyətimə nə təri kirib polislər maskasız. Həmsinəlləri də çəkilişlə zaddan. Onlar hamısı o kadrlardır, hamısı qalıb. Mən necə sürüyür, sürüyüb aparır bu maşına salıblar. İnsanı elə aparmazdılardı, heyvanı elə aparmazlar deyənlər ayazıqdı da vurmayır. Amma bunlar üzr istirəm Xanaz prezident. Yəni mənim sözüm varsa, yəni sözümdə qüsur varsa, üzrə hesab edeyim. Bir dənə Xanaz prezident. Mənim xahişim nədir? Çəkilişlər orada kadrlaracaqlar olunub mənim həyətimdə. Onlar həmisi çıxarcırsın ortaya. Götürüb hüzur yəsin mənə. Ana mənimdir. Üzürlər də mən yola vermişəm. Götürürsən qırağdan Mənim aqsaqqal dayım, mənim 2 dənə yeznəmim. 1 yeznəmi, biyam, o 2 dənə yeznəmi, biyam, o çəkib qoyursunuz YouTube-a, çünki qarantin qaydası. Özə də Masallın Ərkvan qəsəbəsində yox. Masallıda qarantin qaydası pozulub. Bu masalda qay qarantin qaydası pozulubsa, bu yaxşı bir masal deyil. Bax, Ərkvandır. Bir adam o çəkiliş hardan gəlir bilmirəm onlardan da cənab prezident şikayətçiyəm indi adiyyət üzrə yəni ki şikayətlərim mənə sizə yazılı şəkildə olunub Telegram ilə də var olub bir də insan hüquqları ambudsman insan hüquqları üzrə müvəkkil amb ambudsmanına Xaşid r bizə köməkliyə olun, sınaq ambusmana göstəriş edəsiniz. Ambusmandan bizə köməkliyə olursunuz. Çünki bizim işimiz burada qalıq Allahın hamadı ilə. Bizim işimizə heç bir belə deyə, heç bir gəl diyəndə yoxdur ki, sənər polis rəisi vurub, qabırğası sındıb, nə lazımdı? Heç mə lazımdı və sınıb bəlkərl düzələr. Amma nəyə görə eləyib? Ona ehtiyarı kim verir? o cənab prezident də öylə özünü aparır siz indi. Sizin qarşınızda bəlkəcə durmağımı bilmirəm, görmüşəm də. Ancaq cənab prezident o rayon da özün şiirə kimi aparır. Mən demirəm və mənim publislik zətdi işim olmur. Bular ki mənə qarşı haqsızlıq eləyiblər, mənim qanım yerdə qalmamalıdır. Mənim göz yaşlı bacılarım göz yaşlı qalıb ayılan başsa ailəyəm. Mənim atam var, nanam var, başsa ailəyəm. Üç dənə bacım göz yaşlı qalıb məni götürüb aparıb salıblar ananın aman vəfat edə eləyə, hüzur rolova, hüzur rolova mən götürüb aparıb salıblar. On Sitkiyə özü də orada mol, mollandə gedib məcburi qaydada kəndin axındından evdən tutub gətiribsin, salıbsan insən. Nə düşmənlik yaradırsan? Cəməti niyə qırdırsan bir-birinə? Bunu polis rəisinə sual vermək lazımdır, cənab prezident. Mən sizdən artıq dəcədə xəyir edirəm, cənab prezident. Mən elə bir vəziyyətdə qalmışam ki, yəni mənə yəni uyğun da deyirəm, mən çalışaqdım çıxmazdım heç. Mənim bu YouTube-dur, bu istəmazdı. Mən bu mənzərə məcburiyyətdə qalmışam. Varsa, mən şikayətim varsa üzrə səbəblidir. İnsan məcburiyyət qarşısında qalıb sizə müraciət edirəm dəfələrlə. Müraciətimin səbəbi budur. İndinin özündə də, yəni təziqatlar, elə bir təziqatlar eləyirlər ki, bu dözüləsi vaxtdır. Nə nəyə ne, problem yoxdur zəna bizdə. Bir dənə düzgünlüyə baxılsın düzgünliyə. Başqa heç bir şey istəmirəm. Mən demirəm məndən polis rəisi səhvdir. Düzgünliyə baxsın, çəkilən kadrlara baxılsın. Orda polisdə kameralara baxılsın. Aya Səlimovun keçirdiyi məhkəmə iclaslarında olan kadrlara baxılsın. Xahiş edirəm, baxılsın görə Aya Səlimovun maskası harda qalmışdı. İndi də mənə Svaristad eləyir ki, o nəyə görə gedib şikayət edib, mənə bildiyim eləyir. Həsən, mənə bildiyini verilibsə, nə edəcəsiniz? Mənə polis yaxın gələcək, cənab prezident. Benzin də tökəcəm üstünə yandıracaq. Özümü? Onu mənim yaşamayımdanamsa yaşamamamayım yaşınam, yaşamamam yaxşıdır. Mənim o boyda anam ölüb, cismanın dünya vicmə deyil. Cənab Prezident, mən sizdən, sizə özüm arxa bilirəm. Sizdən artıq deyəcək xahiş edirəm. Onların o onlar mənə qorxu gəldilər, amma onları zərafət kimi qəbul edəcəm özümə. Mənim onlardan qorxum yoxdur. Mənim bu gün Allahdan qorxum var, cənab Prezident. Sizin qayıda qanunuz, sizin şahdır. Həmişə də, həmişə də sizi eşitmişik. Sizdən artıq deyəcək xahiş edirik, bizə kömək edəsiniz sizdən artıq da da canı pisdir. Mərhəban xanım xahiş edirəm